Dəyərli dostlar, hörmətli izləyicilər, Masazırda 2-ci Araz marketin arxa tərəfi, Abşeron Gənclər şəhərciyinin arxa tərəfində iki belə 5 otaqlı evimiz var. Birinin altı qarajdır, həyəti kiçikdir, digərinin isə həyət böyüdü, altı qaraj deyil. Hər ikisi 5 otaqlı evdir. Burada həyəti böyük olanın təmiri bitməyib deyə sizə göstərmirəm, alt hissəsi görürsüz. Naves kimi nəzərdə tutulub, o hissəsinə də maşın verə bilərsiniz. Digərində isə qanuni olaraq alt hissəsi qarajdır və hər iki evdə birinci, ikinci, üçüncü mərtəbə monolit betondur. Bu evin çöl görünüşü belədir. Krişanın alt hissəsi belə monolit betondur, paket kupçalı evlərdir. Masazırda qeyd etdiyim ərazidə yerləşir. Bu evin alt hissəsi qaraj və ehtiyat otaqlardan ibarətdir. Paket kupçalı evlərdir. Hər bir mərtəbəsi monolit betondur. Hər bir mərtəbəsi monolit betondur. Bu hissə qaraj, bir maşın girəcək. Bu hissələrdə ehtiyat otaqları da əlavə olaraq yay mətbəx eləyə bilərsiniz və sair idman zalı bütün məqsədlər üçün istifadə edə bilərsiniz. Kombi aparatı burada quraşdırılacaq. Dəyərli dostlar, bütün kommunallar mövcuddur. Qazın, suyun, işığın fasiləsi olduğu mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Görürsünüz, evin bu tərəfinə də keçid etmək mümkündür. Belə bir nəhəng evdir. Masazırda qeyd etdiyim ərazidə Böyük Araz marketin arxa tərəfi, Abşeron Gənclər şəhərciyinin arxa tərəfi, Bakı-Sumqayıt yolundan da bura keçid var. Onun üçün Abşeron Gənclər şəhərciyini qeyd edirəm. 2 nömrəli məktəbin düz yanındadır. Asfalt küçənin üzərində 2 nömrəli məktəbin düz yanında. Giriş hissə bu qaydadadır. Bu mərtəbə bütünlüklə istipoldur. Burada böyük bir zal hissə var, dəyərli dostlar. İşıqları qoşmamışam, ehtiyac da yoxdur. Baxın, belə bir böyük zal hissə. Hər iki evin qiyməti 135 min manatdır. Kondisioner xətti, televiziya xətti, spotlar, hər biri yüksək səviyyədə işlər görülüb həqiqətən də. Qapılar samballı ağır qapılardır. Pilləkən də betonla yığılıb. Kollektor sistemi burada alt hissədədir. Burada yerləşir mətbəx sahəsi. Baxın. Məktəbə yaxın, Masazırda mərkəzə yaxın vaxt olanlar əlaqə saxlasın. 5 otaqlı, 6 qarajlı evdir. Bura ilk mərtəbənin sanuzeli. Qalxaq üst mərtəbə ilə mən sizi tanış eləyim. Yuxarı mərtəbədə də yerləşir. Deməli, 3 ədəd yataq otağı və sanuzel. Gördünüz, deməli, bir yataq otağı, mətbəx, qonaq otağı, burada da 3 yataq otağı və sanuzel yerləşir. Baxın, bura damdır, dam da monolit betondur. Onunla belə paket dam yığılıb, üst hissədə çardaq yığılıb. İkinci mərtəbənin sanuzeli, yataq otaqlarının biri. Hər otağa kondisioner və televiziya xətti çəkilib. Növbəti belə bir yataq otağı. Burada isə sonuncu ailə üçün nəzərdə tutulmuş. Qonaq otağı ilə eyni ölçüyə sahib olan nəhəng bir yataq otağı və buradan da balkona, eyvana çıxış var. Qiyməti 135 min Masazırda 2 nömrəli məktəbin yanında. Böyük Araz marketin arxa tərəfində. Ətrafda yaşayışlı evlərdən ibarətdir. Əlaqə saxlamağı unutmayın. Evimizə baxış keçirmək üçün əlaqə nömrəsinə zəng eləyin 077 744 36 33. Sağ olun, hələlik.